hələ də yola getmirsiniz? Ondan bu boyda belə mal almalı. Mən də verirdim axı. Dalaşmayın. Sənin zavoduna taxta lazımdır. Sənə də taxtanı sata biləcəyin zavod lazımdır. Barışın, işiniz getsin. Hardan bilim çatdıracaq? Avanssız olmaz. Hardan bilim ödənişimi eləyəcək? Başa düşdüm. Sizə kapital lazımdır. Kapital. İstədiyiniz kapital olsun. Əgər siz də biznes razılıqlarınızda güvən və zəmanət istəyirsinizsə, Kapital Bankın qarantiya məktubu tam sizlikdir. Siz razılıq verirsiniz, qarşı tərəfin təslimat zəmanətini isə biz veririk. Bəs problem yaransa? Kapital Bankdan qarantiya məktubunuz həll edir. Yarı yolda qalmırsınız. Üstəgəl qarantiya məktubunu indi müştəri bank vasitəsilə ala bilərsiniz. Deyəsən, bu iş alındı.